Biz Dost İş Mərkəzindəyik. Vətən müharibəsində iştirak etmiş daha 3 şəxs Dost İş Mərkəzində işlə təmin olunub. Biz bugün onları tanıyacağıq. Ölkəmizin ərazilərinin işğaldan azad edilməsində iştirak edən daha 3 nəfəri Dost İş Mərkəzi işlə təmin edib. Füzuli və Xocavənd uğrunda gedən döyüşlərdə iştirak etmiş 27 yaşlı Ceyhun Bağurov Dost İş Mərkəzində mütəxəssis vəzifəsində çalışır. 10 aya yaxın işsiz qaldım. Daha sonra Dost İş Mərkəzə müraciət elədim və çağırıldım, dəvət olundum. Burada bir müddət təcrübə proqramına qatıldım, iş öyrənməyə çalışdım. İş biraz təzə gəldikdə çətin gəlirdi. İnsan, amma yenə də deyirəm, əgər insan istəsə bir şey istəyəndə nail olur, onu uğurlu qazana bilir. Və mən də yavaş-yavaş işlədikcə işimdə özümü göstərməyə çalışdım və daha sonra əmrim verildi və işə başladım. İşlə təmin olanlar arasında Natiq Şıxzadə və Mübariz Abbasov da var. 5 medalla təltif olunan Mübariz Abbasov hazırda Dost İş Mərkəzinin hüquq şöbəsində baş mütəxəssis kimi çalışır. 2022-ci ilin yanvar ayında müraciət elədim Dost İş Agentliyinə, Dost İş Mərkəzinə. Yəni bu televizorlərdə, sosial şəbəkələrdə görür ki, vətən müharibəsi iştirakçılarına, qazilərə, şəhid ailələrinə işlə bağlı köməkliklər olunur. Mən də müraciət etdim və çox sağ olsun ki, rəhbərlikdən vətən müharibəsi iştirakçısı olduğumuzu nəzərə alıb bizə burada işlə təmin elədilər. Hal-hazırda da burada hüquq şöbəsində baş mütəxəssis kimi çalışıram. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sistemində işə qəbul prosesində şəhid ailələrinin üzvlərinə və müharibə veteranlarına üstünlük verilir. İşsizin dostu proqramı üzrə ictimai işlərə cəlb olunan minə yaxın şəxs bu kateqoriyadan olanlardır. Onlardan 300 nəfəri isə məşğulluq marafonu çərçivəsində işlə təmin olunublar. 300 nəfərdən də 94 nəfəri qazi, 73 nəfəri müharibə iştirakçısı, 133 nəfəri isə şəhid ailə üzvüdür. Xatırladaq ki, Dost İş Mərkəzinin aparatında 7 nəfər vətən müharibəsi qazisi, 1 nəfər şəhid ailəsi üzvü çalışır. Ayfər Nizamətlinin qızı Rüfət Əliyev, İTV Xəbər.